Hayırlısı olsun, hayırlısı olsun. İndi onu gözeyle seherden gelirdim hekime, diş doktoruna. Dedim dişime milçek konu. Arbel, milçek ağzı o nete girip. Dişim stolun üstündeydi. Bizim o aktör var ya. Rahman. Aha Rahman. Ha. Onu tuttular ha. Ha. Plakanda yıkılan yer. Bu yukarıda qonları var axı. Aha. Yaxşı adam var ha. Aha. 25-ci mərtəbədə liftlərə bax. Dedim mən sənin orada adam var, mənim de lap yuxarıda adam var. Kimdə? Dedim də damları qırırıq. Damları qırırıq.